Bugün xanım Zəhra salamullah aleyhə ilə Əli aleyhissalamın izdivac günüdür. Ona görə bugün çox əzəmətlidir. İmam Sadıq aleyhissalam buyurur, xanım Zəhra ilə Əli aleyhissalamın əqdi Ramazan ayında oxundu. Amma izdivacı açan oldu. İzdivacı, bax, bugün oldu. Zilhiccə ayında oldu. Hicrətin ikinci ilində. Yəni, xanım Zəhra Əli aleyhissalamın evinə gedib. Allah Taala Qur'an-ı Kerimdə bu ailədən danışır. Qur'an-ı Kerimdə bir dənə ayə var. Allah Taala buyurur, Mərəcəl bəhreyni yəltəqiyan. Bilirsiniz bu ayəni, deyil, iki dənə çay var, iki dəniz var. Bir-birinin yanındadır, amma bir-birinə qovuşmur. Fasilə var arasında, onun suyu bu tərəfə keçmir, bunun suyu bu tərəfə keçmir. Yəxrucu minhuma, o iki dənizdən çıxır əllo'lo vəl-mərcan. İnci və mirvarı çıxır oradan. Ayənin batini nədir? Ayənin batini budur ki, deyir, iki dənə dəniz diyanıb, heç biri həddin aşmır. İmam Sadıq aleyhissalam belə izah elədi bu ayəni. Dedi, bu ayənin batini mənası budur ki, o iki dənizdən məqsəd biri Əli idi, biri xanım Zəhradır. Onlar heç biri biri digərsində qarşı həddlərin aşmırlar. O ki, dedi, onlardan deyir, mərcan çıxar, inci çıxar. O mərcanla incidən məqsəd Həsən və Hüseyn aleyhissalamdır. Bu batini mənası. Kim ki istəyir ibrət alsın ailələrə deyirəm və yaxud o insanlar ki ailə quracaqlar ibrət almaq istəyirlərsə baxa bilərlər. Əl-Əsləmin öz sözlərindəndir. Deyir and ola Allaha, and ola Allaha. Bir dəfə də olmadı ki mən xanım Zəhranı qəzəbləndirim. And ola Allaha ki bir dəfə də olmadı ki mən onu bir şeyə məcbur edeyim. And içir ki bir dəfə də olmadı ki xanım Zəhra məni qəzəbləndirsin. Mən deyir xanım Zəhraya baxanda qəmim gedir. Bir ömürdən danışır ki neçə illər bir yerdə yaşayıblar. Amma and içirlər ki, bir dəfə də olsun biri digərimizi incitməmişik. Görürsən, bəndələr insan özümüzə aid eləyir. Heç olmasa bir həftəmizə belə and içə bilərik.